Noyabrın 5-də Bakı Ağır Cinayətlər Məhkəməsində Gəncə işi üzrə növbəti məhkəmə prosesi keçirilib. Gəncənin sabiq icra başçısı Elmar Vəliyevə sui-qəsd ittihamı olan Yunus Səfərov ifadə verib. Həbs edilən Cəfər Zalovun həyat yoldaşı Günay Zalova məhkəmədə baş verənləri kanlonca danışıb. Bugün dövlət ittihamçısı Yunus Səfərova suallarını verdi və Yunus Səfərov bəzi suallardan cavablandırmaqdan imtina elədi. Çünki o sualların içində təqsirləndirilən şəxslərlə bağlı heç bir məsələ sual verilmədi. Orada deməli Moskvada olan bəzi insanlar Azər Aliyev, sonra Eldar Orucov, İranda yaşayan Tohid İbrahimov şəxslər barəsində sonra digər İnsanlar Rövşən Əsədov haqqında suallar verildiyinə görə o da yəni bu suallara cavablandırmaqdan imtina elədi. Sadəcə və sadəcə deməli məhbus həbs olunanlarla bağlı sualların ona verilməsini istədi. O suallarını cavabladı. Yəni o insanları nə dərəcədə tanıyıbdı, nə dərəcədə onlarla əlaqəsi olubdu. Hətta yəni bu insan cinayətlər barəsində onlara heç bir məlumat vermədiyini də bildirdi. Və prokurorun yəni sakit bir təbiətdə ona sual verməsi Yunusda biraz əsəb yaratdı ki, deyir istintaq vaxtı da bu cür yəni normal şəkildə, mədəni şəkildə siz bizə suallar versəydiniz və biz cavablandırsaydıq, yəni bu günləri belə yəni burada mən deyir sizin bəzi suallarınıza cavab verməkdən imtina etməzdim. Çünki bilirsiniz qeyri-etik davranışlarla deməli orada həbs olunanlara davranıblar. Sonra deməli Yunus Səfərov dövlət ittihamçısına sual verdi ki, siz özünüzü bu hadisədə günahkar bilmirsiniz. Yəni o demək istədi ki, bundan siz polis işçiləri, vurulan polis işçiləri və digərləri bu məsələdə ciddi olsaydılar, Elmar Vəliyevin məsuliyyətsizliyi barəsində yəni tədbir görsədilər, bugün nə deyir, mən burada həbs olunmazdım. Mən bu belə bir ifadə verdi. Sonra bəzi prokuror ona sual verdikdə ki, sizin qohumlarınızdan hansısa biri Elmar Vəliyevin qəbulunda olub onu təhqir edib. Səfərov bu barədə məlumat verdi ki, ictimai məsələni şəxsi məsələyə çevirmək lazım deyil. Bu ictimai bir məsələ idi. Bunu şəxsi məsələyə çevirməyin və oradan hətta həmin jurnalistləri deyir, həmin o məlumatı yayan jurnalistləri görsəydim, onlardan soruşmaq istəyərdim. Nəyə görə bu boyutda bir ictimai məsələni şəxsi məsələyə çevirmişsiz. Bu cür nə? Bu qədər inşallah ki, yəni belə deyim, vəkillər suallarını vermədi, yarda qaldı. İnşallah ki, ayın 10-u yenə saat 2-də məhkəməmiz davam eləyəcək. Çünki deməli vəkillərin sualları yarda qaldı. Bir deməli şahid var idi. Rauf Məmmədov səhv eləmirəmsə o ifadəsini verdi və salam bu qədər. Günay, məhkəmənin bir ifadənin verməsi, bir ifadə verdi Yunus və məhkəmənin bu qədər uzanmasının səbəbi nədir? Çünki bilirsiniz, Yunus Səfərova verilən suallar çox idi, ona görə bu qədər uzandı məhkəmənin. Növbəti məhkəmə rahat? Ayın 10-u saat 2-yə yenidir təyin olundu məhkəmənin.